Sənə 50 dəfə başa saldım, xeyir yoxdur. Elə istəyirsən ki, bütün əsəbin belə partlasın, ondan sonra ağırlaşasan deyir. Bütün əsəbləşdim mən. Dur, çay gətir mənə. Gətirmirəm. Başa düşmədim. Deyirəm, gətirmirəm. Gətirmirəm, nədə? Destrank, qardaş. Jey bezdim sənin şirinlərindən, təqdirlərindən. Artıq mən böyümüşəm. Başa düşürsən, mənim də özümə görə kişiliyim, mənliyim, qürurum var. Get də buradan, mənliyim, qürurum var. Gel buradan. Qırırı var imi, şeir deyir hə mə burda. Gəl bir xorzun şeirini deyir görün mə. Gəl hə. Şair olub hə, bu böyüdü şair oldu. Oturub mənə şeir deyir. Arxadakı muzxan kim qoydu? Arxadakı muzxan kim qoydu?